söyleyeyim. Bir müraciətim Respublika Başpolisi Kamran Əliyevədir. Bildim də. Kamran Əliyevə müraciət etmək istəyirəm. Deyirsən ki, tikinti ilə bağlı evimi vermiblər. Biraz... At familiyasını götür qardaşım. Ağır Əhməd Ağaçı oğlu. Yaz onu. Yox, pasport verim, yazın. Hara da deyirsiniz, gedirdim. Heç bir sizə təzmin etmək. Mən deyirsiniz, mən qanuna tabi. Hara istəyirsiniz, gedir. Problem yoxdur. Kanalımıza müraciət edən Damət Ağayev bildirir ki, onun yaşadığı Nəsimi rayon Mirəli Qaşqay küçəsində yerləşən bina 90% yararsız vəziyyətdədir. Vətəndaş qeyd edir ki, lift, qaz, işıq, su borularında problem olan bina görülənin əksinə sənədləşdirmədə tam yararlı olaraq qeyd edilib. Bununla bağlı 3 ildir ki, bütün adiyyatı qurumlara müraciət edən Damət Ağayev heç bir tədbirlə rastlaşmadığı üçün bütün səfirliklərə ərizə yazaraq vətəndaşlıqdan imtina etdiyini bildirir. Daha ətraflı video reportajda. Ağayev Damət Ağakişoğlu. Şəhətim Aslan İmintikanın rəhbəri, Azərbaycan Konstitusiyasına zidd olaraq 3 ili vətəndaşı olan, xalqımızın qatı düşməni, ermənilərin Facebook səhifəsində dostluq eləyən Fərhad Abbasovun Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 222.12, 178, 308, 125 və 213-cü maddəsinin elədiyi cinayətə görədir. Onun bütün cinayətlərini ört-basdır edən Azərbaycan Respublikasının prokurorlarının əməkdaşları, 20-ci polis bölməsinin tədqiqatçısı Elnur Həsənov və ən əsası isə bu demək olar ki, onun cinayətlərini ört-basdır edən prokurorluğa, polislərə həmişə xüsusi tapşırıq verən Fuad Ələsiyonun 1-ci mavini Günlər Rəşilova görədir. Çünki bunlar Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308 bəndinə vəzifəsindən sui-istifadə edərək Konstitusiyanın 25-ci, 133-cü və prokurorluğun 5-ci bəndinin 1-ci, 2-ci, 5-ci maddəsinin 1-ci bəndin kobudçasını pozmuşlar. Dövlət prokurorluğu qanununda deyilir ki, prokurorluğu dövlətə nəzarət edir, qanunla nəzərdə tutulmuş hallarda cinayət işi başlayır və cinayət məsuliyyətinə, həmin vətəndaşı cinayət məsuliyyətinə cəlb edir. Amma əfsuslar olsun ki, artıq bir neçə ildir ki, bununla Günlər Rəsulovan göstərişi ilə Fərhad Abbasovun bütün cinayətlərini ört-basdır edməyə xidmət etmişlər. Mən 3 ildir bu haqda mübarizə aparıram. Bütün dövlət qurumlarına da demişdim ki, Türkiyədə çəkiliş olub, prezident aparatının qabağını edib özümə qəsd etmək istəmişəm, evin üstünə çıxmışam. Axırda bütün orqanlara, cənab prezidentə, Mehriban xanıma da ərizə ilə hüquq mühafizə orqanına müraciət etdim ki, vətəndaşdan imtina eləmək üçün xarici dövlətlərə müraciət edəcəm səfirlərinə. Dünənləri İran İslam Respublikasının səfirinə, bu gün də siz gördünüz ki, Türkiyənin səfirinə ərizə ilə müraciət etdim və bütün bu qanunsuzları orada qeyd etmişəm ərizədə ki, mən Azərbaycan Respublikasının vətəndaşından İmtina edib həmin dövlətlərə sığınacaq istəyirəm. Və bu iki respublikanın səfirindən başqa, dövlətin səfirindən başqa sabah ya gələn həftədə digər dövlətlərin səfirlərinə də ərzində müraciət edəcəm və yaxın vaxtda da Xarici İşlər Nazirliyinə İrana getmək üçün icazə istəmişəm. Hətta mənə İrana getməyə icazə verməsələr də Türkiyəyə gedib Türkiyədə BMT-nin ATƏT-in baş ofisinə girəcəm. Oradan Türkiyəyə İran dövlətinə müraciət edəcəm. Onlar da mənim necə deyim şərtimə baxmasalar, mənə kömək etməsələr, Avropa dövlətlərinə gedib sığınacaq istəyəcəm ki, mən vətəndaşını imtina etmək istəyirəm. Bir halda ki, vətəndaşın hüququ pozulur, dövlət ona kömək etmirsə, hüquq mühafizə orqanları, mən də bu dövlətdə yaşamadan imtina edirəm. Və həm də ki, bu sözümün cənnədir ki, çox gözəl bir deyim var ki, məmur xəyanətkar məmurdursa, konstitusiyanın səhvi yoxdur, səhv onun özündədir. İcraçı məmur öhdəsində olan icraçı yerinə yetirmirsə, qanunun alinə xələl gətirmir, öz adına xələl gətirir. Və mən bugün sosial şəbəkəsi vasitəsilə bütün dövlətin məmurlarına, bütün necə qulaq asan insanlara müraciət edib demək istəyirəm ki, mənim nə dövlətdən, nə dövlətçilikdən, dövlətimizin qanunundan, qanunun alilindən şikayətim yoxdur. Yenə təkrar edirəm, şikayətim Fərhad Abbasovun, onun əlaltılarından, onun cinayətlərini ört-basdır edən prokurorluq əməkdaşlarından, 20-ci polis bölməsinin tədqiqatçısı Elnur Həsənovdan, bir də ən əsası isə bunlara həmişə şirkətə arxa duran, hüquq mühafizə orqanlarına təzyiq göstərən və bulan cinayətin öt basdırma səylə kömək edən Fuad Ələsgər 11-ci mavini Günlər Rəsulovadandır. Kamran Əliyev özü Azərbaycan Respublikasının korrupsiyanın rəisi işləyən zaman mən orada iş orada araşdırılırdı. Dəfələrlə müraciət etdim. Hətta Günlər Rəsulov deyirdi ki, Kamran Əliyev kimdir ki, bu işi araşdıran? Mən keçmiş prokuror Zakir Qarovla göstəriş verəcəm, demir də tapşıracam, xahiş edəcəm. Lazım olacaq Ramiz Mehdiyevə deyəcəm, Fuad Ələsgərovun ki, bu işə baxılmasın. Hətta mənə son vaxtlarda prezident aparatından buyurdular, dedilər ki, telefon vasitəsilə Günlər Rəsulova deyir ki, Fuad Ələsgərov deyir ki, mən bu işə baxmağa imkan verməyəcəm. Hədə qorxu, bəli, Günlər Rəsulova özü psixi mənəvi təzyiqlərə məruz qoyub, hətta məni qonşunu belə tutdurmaq istəyib. Sakinlərin içərisində deyir ki, başda dövlət prezidenti olmaqla hüquq mühafizə orqanının Fərhadı Azərbaycana gətirib etdiyi cinayətə görə heç bir məsuliyyət qarşısına çatmaq gücü çatmayacaq. Azərbaycan dövlət ona gücü çatmaz. Hətta Kamran Əliyev korrupsiya gedən rəisi işində Günlər Rəsulova onu vəzifəli şəxs kimi qələmə vermir. Cəmaət deyir ki, Kamran Əliyev kimi ki, bu işə baxa. Və burada binanın sakinlərinin də vasitəsilə
Bu kommunal, yığılan kommunalı mənimsəmə haqqı 200 min manata yaxın şirkətin əməkdaş tərəfindən pul yeyildi. Bu Zakir Qarayolov ərizə yazıldı. Harisa 70-80 nəfərin adı, soyadı, şəxsiyyət vəziqəsinin nömrə seriyası ilə. Həmin iş baxılması üçün göndərdi Bakı Şəhər İcra Hakimiyyətinə, korrupsiya işi. Yeni öt basdırdı. Kamran Əliyevin vaxtından mən 2019-cu ildə prezident aparatının qarşısına benzin gedəndən sonra orada Gülnar Rəsulova ilə göstərişi ilə xüsusi tapşırıq vermişdi ki, cinayətin vaxtı keçib. İstintaq səhv aparılmışdı. Hətta birinci dəfə Nəsimi rayon prokurorluğunda iş aparılanda müstəntiq Asiman müəllim buyurdu ki, Hacıbala Talıbov bu qanun, özü ən maraqlısı ki, bu günə qanunsuz tikilib. Heç kimdən icazə alınmadan öz başına məsuliyyətləşmə öz başına tikilib. Hacıbala Talıbov Bakı Şəhər İcra Hakimiyyəti olanda Yasaman rayon məhkəməsində kağız gəldi. Mən şikayət etdikdən sonra mənə cavab gəldi ki, birinə qanunsuz tikilib. Məsuliyyətləşmədə qanunsuz olub. Qanunsuz tikildiyi halda Fərhad Abbasovun öz adına, qohumlarının adına, qardaşının adına Bakı Şəhər İcra Hakimi tərəfindən order verilib. Əmlak Komitəsi tərəfindən bir çox insana Gülnar Rəsulova çıxarış verilib vaxtilə. Bu binada və ondan Şamran müəllim vaxtında Nəsim Uran prokurorluğuna istintaq aparıldı. Asiman müəllim dedi ki, Hacıbala müəllimdən də sıva yüksək rütbəli məmurlar var ki, bu şirkətin arxasına durur. Cinayət işi açmaq olmaz. Sonra məlum oldu ki, həmin şəxs Gündər Rəsulovadır. Çünki mən bu faktla da, sübutla da deyirəm, özünün adı, soyadı, imzası var ki, məhkəmənin qərarından sonra ki, Aslan MTK-nın mülkü sayılmır, qanunsuz tikilib, onlar burada heç iş görə bilməzlər. Ondan sonra mən işığımı, suyumu kəsməyə, mən yüksək kommunal verməyim imtina etdiyim üçün Gündər Rəsulovun adı, soyadı olan axta adı, soyadı var. Qol çəkdirib ki, işığı, suyu kəsəsin. Həmin vaxtdan sonra onun evinə gedəndə, burada 16-cı mərtəbədə yaşayır. Evinə getdi, dedi ki, yaxşı eləmişəm. Mən demişəm, kəsəsin. Niyə vermirsən? Niyə bəli, qonşuların həyətinə getdi ki, özü də adı soyadı həmin şəxs də məndədir. İndi də binadan köçüb başqa yerdə yaşayır və 2020-ci ildə Kamran müəllim korrupsiya rəisi olanda məni qəbul etdi 2 dəfə. Söz verdi ki, mart ayına kimi bu işə baxılacaq. Sonra özü respublika prokurorluğu təyin olundu, pandemiya düşdü, qaldı. Prokurorluq təyin olundu, sonra bir dəfə etdim korrupsiyada bu işə baxılmırdı. Yəni öz qəbuluna düşə bilmədim, amma mən elə ki, xüsusi tapşırıq verdi ki, işə baxılsın. Başda korrupsiya rəisi Nazim müəllim olmalı, bütün şöbə rəisləri 5 nəfər məni qəbul etdi ki, bu işə bir ay baxılacaq. Artıq bir ildir keçib. İndi yenə getmişəm Kamran müəllim qəbulu, məni qəbula buraxmırlar. Təzən ərizə vermişəm, mənə deyirlər ki, Kamran müəllim göstəriş verir ki, bu işə baxılsın. Bilmirəm. Yalan deyirlər, düz deyirlər. Ancaq Kamran müəllim korrupsiyanın rəisindən sonra gəlib baş prokuror təyin olundan sonra Nəsimin də olan birinci araşdırma var. Ona da qanunsuz xitam vermişdi ki, cinayətin vaxt keçib. Həmin materialda ikinci cinayət işinin materialına birləşdirilib. Ondan sonra şirkətin əməkdaşlarının üzləşmə də olub, araşdırma da olub. Ancaq uzadır, işə baxılmır yenə. Və buna görə də artıq mən verdiyim üçün demişdim, üzümdə Kamran müəllimə müraciət edirəm. Kamran müəllim, sizin əməkdaşların qanunsuz əməllərinə görə mən dünən İran İslam Respublikasının səfirinə, bu gün də Türkiyə səfirinə yazılı surətdə ərizə ilə müraciət etdim ki, vətəndaşlarla imtina edib onlardan sığınacaq istəyirəm. Və bu iş davam edəcək, bütün ölkələrin səfirlərinə müraciət edib, yaxın vaxtda da Azərbaycanı tərk edib Avropa ölkələrinə, Asiya ölkələrinə, hansı ölkələr olsa gedəcəm ki, birindən sığınacaq istəyirəm ki, onların vasitəsilə səsimi ölkə başına çatdıra bilim. Yəni bu binaya necə istismar haqqı verildi? Lifti, qazı olmayan, fasadı olmayan lifti bərbad oldu. Düz 2018-2019-cu ildə oldu. Səfirimizə cənab prezident xüsusi göstəriş verdi. Buna dedilər ki, tikinti sektorunda tarixi bir fərman. İmzaladı ki, sahibkarlar gəlsin binasını təhvil versin. Binanın ən birinci lift təsərrüfatı ki, sakinlərin həyatı təhlükədə olmasın. Qazı çəkilsin, fasadı düzəlsin, su turbaları, tok sistemləri hamısı dəyişilsin. Ondan sonra bina istismar haqqına geçsin. Sahibkar etməzsə, korrupsiya qarşı mübarizə idarəsində şirkətə cinayət işi açılsın, əmlakı satılsın, ödənsin. Lakin yenə həmin vaxtda o fərmandan sonra Gülnar Rəsulova sakinləri yığdı bir yerə ki, Fərhad Azar bizim kimi gətirə bilməyəcək. Özünüz pul yığın, bir dənə binanın təkcə siqnalizasiya sistemi qoşuldu. Öz hesabımıza 13.500 manat yığıldı siqnalizasiya sistemi çəkiləndən sonra. Sakinlərin içində dedi ki, mən Fövqəladə Hallar Naziri Kamaləddin Heydərova xüsusi tapşırıq verdim ki, bu niyə istismar haqqı verilsin. Bu indi gördüyünüz kimi binanın fasadı püskündə, qazı yox. Su turbaları çürüyüb, demək liftləri yarasa da özgürlük ki, tok sistemləri var. Bu gün istismar haqqı edən bina hər bir sakinlərin 500 manat pul yığıb, yenə qaz çəkmək istəyirlər bina sakinlərin. Yəni bunun da yararsız cənab prezidentin verdiyi fərmana da hörmətsiz edən, belə kobud olsa deyəcəm, ayaq altına atdırmasına, Fövqəladə Hallar Nazirinə bu binaya istismar haqqı verilməsinə edən Gülnar Rəsulovadır. Təqsir mənim yoxdur, bina sakinlərinin yanında dedi ki, Kamaləddin Heydərova xüsusi tapşırıq verdim ki, bu binaya istismar haqqı verilsin. Yəni bu binada son 4 ildə, 5 ildə olunan bütün cinayətlərin ört basır olunmasının səbəbi Gülnar Rəsulovadır. 2008-ci ildə bu binaya Ağır Cinayətlər İdarəsinə qədərəsində prokurorun cinayət işi açılıb ört basır olunub. 2012-ci ildə Nəsim Uran prokurorunda cinayət işi açılıb ört basır olunub. Və sonda da məsələn binanın sakinləri icraçı direktor olmuş Əli Mahmudov. Özü də ki, dələcuzluq maddəsinə görə prokurorluq orqanından xaric olunub, Nəsim Uran bələdiyyəsi hüquqşünas işləyir. Həmişə deyirik ki, bizim arxamızda güclü qüvvələr var, rüşvət verir, biz heç edə bilməz, heç bir şey edəməz. Həmin adam daxilə gəldi, sonunda Gülnar Rəsulova çıxdı. Yəni əminliklə deyirəm, bunu sübut deyirəm ki, bu binanın son 5 ildə bütün cinayətlərin ört basdırmaya fəal göstərən Gülnar Rəsulovadır.
Onun tapşırığında prokurorlarla da bu işe bakılmış. Ve ben bütün bu haksızlığa yönelik təkrar edirəm. Dünən İran İslam Respublikası səfirində bir özü gördü. Türkiyə səfirində yazılı sürətlə ərzədə müraciət etdim ki, bütün orada bu haqq hesabla prosesləri ərzədə qeyd eləmişəm ki, mən ölkənin vətəndaşını imtihanına mənə sığınacaq verin. Və digər ölkələrin vətəndaşlığı səfirlərinə də təqdim edib. Yaxın günlərdə Türkiyə, İrana, olmasa belə Pakistana, Avropa dövlətlərinə gedib onlardan sığınacaq istəyirəm ki, hamısı mənə hansı ölkə sığınacaq versə ki, onların vətəndaşını qəbul etmək fikrində olacağım ki, səsimi ölkə başına çatdıra bilim ki, Azərbaycanda haqsız baş alıb gedir. İki dəfə vətəndaşını imtina etmək haqqında xüsusi mən çıxışım olub. Həmin vaxtda məni bantizmə, qoratdelə çağırıblar, Mirqafar müəllim qəbul edib. Nəsir mən polis idarəsinə dəvət olunmuşam, 21-ci polis bölməsinə dəvət olunmuşam. Heç nə, mehribancasına mən haqqı deyirəm, qarşılayıblar, bütün izahatlarımı alıb göndəriblər yuxarı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.